Hər vaxtınız xeyir YouTube izləyicilərim. Tam gir yaşa 3 otaqlı əla qiymətə bir həyət evi ilə gəlmişəm. Əsas yola 100 metr piyada məsafədədir, kupçalıdır, 2 sota yaxın torpağın içində tikilib evimiz. Gördüyünüz kimi belə gözəl navesdə yığılıb. Dekorativ ağaclar da əkilib, qoşa daşla tikilən kürsülü evdir. Ətrafı sıx yaşayışdır, kommunalları da hər biri hazırdır. Gedək sizi evimizlə tanış eləyim. Belə kiçik eyvan hissəsi də var. Evimiz yerləşir Abşeron rayonu Məhəmmədli qəsəbəsində. Çox uzatmadan qiymətini də demək istəyirəm. 70 min manatdır real alıcıya ev sahibi tərəfindən endirim də olacaq. Keçid etdik evin iç hissəsinə. Mətbəx, giriş hissə də belə yığılıb. Tam gir yaşa evdə əziz izləyicilərim. 3 otaqlıdır. Qonaq, 2 yataq otağı, bir qonaq, 2 yataq otağı və mətbəx də dəhliz hissədə. Kombi ilə isinir evimiz. Geniş evdir. Abşeron rayonu Məhəmmədli qəsəbəsi. Kəndin giriş hissəsi Arazın binalarına yaxın. Sanitar qovşağı da genişdir, aksesuarlar da hazırdır. 217 nömrəli Bakubas avtobusu işləyir və avtobusa 100 metr piyada məsafədədir. Avtobus da tez-tez işləyir. Təzə yola da yaxın düşür. Arazın binaları, sürət qatarı bu hissəyə yaxın düşür. Yataq otaqlarının da sahəsi qəşəngdir, genişdir. Bizdə birinci yataq otağı və ikinci yataq otağı. Evlər də gördüyünüz kimi işıqlıdır. Kanala abunə olub, dost tanışda ev axtaran varsa videonu göndərsəniz, öncədən minnətdaram. 70 min manata əsas yola yaxın, kupçalı, 3 otaqlı ev. Real alıcıya endirim olacaq. Tam gir yaşa evdir. Alan da satana da xeyirli olsun. Allah hər kəsə, arzusunda olan hər kəsə gözəl evlər nəsib etsin. Hələlik.